Size nə vaxtdan da eləmək istədiyim bir şey elədim. Deməli bir dənə Azərbaycan sunucusu açdım. Bu necə bir sunucudur? Sizə göstərim. Qıraqda pinglər var. Məsəl üçün ping 160. Bu niyə belədir? Çünki Azərbaycanda VDS yoxdur. Yəni bilmirəm başa düşərsiz yox. Azərbaycanda location yoxdur. Yəni bu location-da olan sunucu yoxdur. Ona görə də Türkiyədə açmalı olduq. Hə, deməli, indi siz bura girəndə necə girəsiz? Mən sizə belə başa salım. Girəndə burada register olacaq. Registerdən əgər bilmirsinizsə, register, baxın bura register. Şifrə, deyək səhv yazdım. Öz şifrənizi yazırsınız. Yazandan sonra, bundan sonra, yəni login yazıb o girdiyiniz şifrə ilə girirsiniz. Sonra burada sizi bir dənə holoqram qarşılayır. Baxın, belə bir şeydir. Bir də ki, niyə bu türkçədə deyə bilərsiniz? Çünki biz hələ tam düzənləmədik, türkçə elədik. Çünki bu hələ yəni tam açmamışıq, tam düzənləməmişik. Düzənləmədən sizlərə tanıtmaq istədim, vermək istədim. Bir də ki, bu sunucumuz OP Skyblock-dur. Bundan sonra əgər maya çıxsa, yəni hər şey super geçsə, VIP zad alan olsa, pul yığılsa, əlbəttə ki, bid var satacağıq, yəni ən gözlənilən şeyi. Sonra burada menu var. Baxın, burada Credit Market, bunları indi əlbəttə ki, şey eləyəcəm, Azərbaycanca eləyəcəm, Discord var. Buradan Discord'a bunu basırsınız, bizim bu sunucumuzun Discord'una gəlirsiniz. Burada günlük bonus var, sonra kitlər var, adam panel, zat, bunları belə bir şey var. Baxın, görürsünüz, hətta belə bir şey deyim, əgər pulla VIP almaq istəyirsinizsə, burada gördüyünüz kimi aşağıda 1 manat, yəni aylığı 1 manat, TL olaraq 10 manat, 10 TL-dir. VIP Plus 2 manat 20 TL, Mega VIP 4 manat 35 TL, bu da 6 manat 50 TL. Mega VIP alan yaşayır da, yəni elə deyim. Sonra burada gələndən sonra burada görürsüz ki şey var, bilgi yeri var. Məsəl üçün deyir ki, nə deyir burada? Kasanın içinə baxmaq üçün nə deyir? Sağ vur, nə deyim, sol vur. Buna bir dənə sol tık vurursunuz. Görürsüz ki içində belə bir şey var. Əgər siz nəydi, Mega VIP alsaz, gözlə bu hardaydı, ya da Mega VIP Plus alsaz, buradan asanlıqla bunların hamısını götürə bilirsiniz. Yəni sizə açar gəlir bir dənə, o açardan bura basırsınız və hamısını alırsınız. İndi məndə yoxdur. Ha, bir dəqiqə, var imiş. Gözləm, indi event kasasını yoxlayaq. Dəqiqə, haradadır bu event? Hə, bax bunu yoxlayaq. Dəqiqə, gördüyünüz kimi bu qədər şey gəldi. Nə qədər şey gəldi bizlərə. İndi bu qədər. İndi bir də iletişim yeri var. Burada da indi özünüz də baxa bilərsiniz. Burada komutlar var. Yavaş-yavaş indi burada hamısını biz ayarlayacağıq. Hətta belə bir şey deyim, deyək, fly açın birinci. Baxın, burada belə qəşək bir yer var. Deyək, buranı da göstərim. Baxın, AZ Hub. Bir də IP-si şeydədir, təsvir yerində. Burada görürsünüz ki, bir də böyük bir yer var. Deyəsiniz ki, bu nə dala, bu nədir belə? Deməli, əgər sunucu inkişaf eləsə, yəni çox oyuncu gəlsə, bura söz verirəm ki, bir dənə qız qalası tikirəm. Həqiqi mənada qız qalası tikirəm. Burada bir dənə qəşək giriş olacaq. Hə, bir də ki, Discord sunucumuz da var. Yəni bunu, bu sunucu özəl Discord sunucumuz da var. Ona da təbii ki, sizləri gözləyirik. Belə bu qədər. Bir də ki, istəyirsinizsə adamıza gedək. Məsəl üçün, deyək ki, mən adı oluşturmaq istəyirəm. Buradan iz yazırsınız. Burada adı oluşdur yeri var. Buna basırsınız və gedirsiniz adamıza. Məsəl üçün, indi gəldi adamıza. Burada belə bir şey qarşılayır sizi. Belə bir dənə qəşək OP yer qarşılayır. Dediyim kimi, OP Skyblock yeridir. Çox qəşək bir şeydir məncə. Yəni, mən olsam bütün gün oynayaram. Burada sonra sandıqlar da var. Bu qədər. Bir də sizə belə qəşək özəllik deyim. Sağ yazanda burama aleyküm selamun aleyküm yazır. Ast yazanda belə. F-im yazanda efendim. Belə qısa sözləri belə elə bil normal yazır da, elə deyim. İndi deyək ki, YouTubersınız və buranı tanıtmaq istəyirsiniz. YouTuber rolu alırsınız. Sonra bir də hədiyələr veririk. Məsəl üçün, spawn üçün hədiyələr veririk. Əgər adam çox gəlsə, sizə əlavə uduşlar da veririk, bəzi hədiyələr də veririk. Belə, TikTok hesabım da var bilməyənlər üçün, YouTube hesabım da var bilməyənlər üçün. Hər ikisinə də video atıram. Bu videoya yəqin ki, həm TikTok, həm də YouTube hesabına gedəcək. Çalışın ki, bura gəlin. Nə qədər adam çox olsa, o qədər yaxşı olar.
mütləq bir surətdə sunucumuza gəlməyi və bizə dəstək olmağı yadınızdan çıxartmayın. Belə görs, belə şeylər də var. Yəni gəlin Azərbaycan sunucusu bir də ki, deyirsiniz ki, burada türkçə şeylər nədir? Yəni burada bəzi türkçə şeylər var. Onlar da indi yavaş-yavaş düzəldəcəyik, mən onları demişdim məncə. Nəsə belə, məndən bu qədər.